Peygamber deyir, Hazreti Cebrail o kadar geldi mənə xanımları tövsiyə elədi, o kadar mənə xanımlara dedi, müğayət ol, mən öz-özlüyümdə fikirləşdim, dayı qadınlara uf belə demək olmaz. Peygamberin sözüdür. Ne uf demək olmaz, bəzi insanlar var, təhqir eləyir axı. Bəzi insanlar var, belə baxırsan nur tökülür, amma evdə təhqir eləyir axı həyat yoldaşını. Nalayiq sözlər deyir, Peygamber buyurdu, o insanlar ki həyat yoldaşlarına nalayiq sözlər deyir, pis-pis sözlər deyir, təhqir eləyir, məlunun və münafiq. O məlundur bir və münafiqdir iki. Və buyurur, belə eləməyin, çox peşman olacaqsınız siz. Bir vaxt keçəcək, elə hey istəyəcəksən onun məhəbbətini qazanasan, qazana bilməyəcəksən məhəbbəti. Bir xanım ki, sənə o qədər məhəbbəti var idi, o qədər sevgisi var idi, hətta sən yemək yeməsəydin yeməzdi, sənin yolunu səbirsizliklə gözləyirdi, gəlsin, bu qədər məhəbbəti var idi, deyir, o sözləri demə, məhəbbət gedər, bərqərar eləyə bilmərsin o məhəbbəti. Məhəbbəti verib Allah, neymətdir, qoru saxla. O sözləri demək ilə xanıma. Hədislərdə var, evə qayıdanda elə bil qəbrə daxil olursan. Bu mənası nədir? İnsan qəbrə daxil olanda da günah eləyər. Qəbrə daxil olanda insanın ən aciz anlarıdır. Qəbirdə bilsən necə diyanacaq? Yalvaracaq, bir dənə nə olaydı, məsumlardan biri gələydi başımızın üstünə. Acizlik tökülür üzümüzdən. Gələydi ağamız, o ki mələk sual verir, mən Rəbbuk. Ağamız deyəydi, işin yoxdur onun. Onun yerinə cavabı mən verirəm. Rəbbi Allahdır. Mən nəbi yük, işimiz yoxdur, mən cavab verirəm. Bilsən nə qədər ehtiyacımız olacaq var ha? Deyə, evə daxil olanda elə daxil ol. Hakimiyyətdən deyə, bilsən nə qədər istifadə eləmə? O qədər tövsiyə edir, deyir, hətta bu həddə istifadə eləmə, həmişə bu niyyətlə yaşamaq inan ki, mən istəyən yeməklər məsələn pişsin evdə. Bu həddə də hakimiyyətdən istifadə eləmə. Çünki möminin xüsusiyyəti budur, əyalının, əhlinin istəklərini nəzərə alar bu mənada. Həmişə öz istədiyi olmaz. Həmişə olmaz. Bir günə deyər, ələ, sən istəyin, sən nə istəyirsən, onu hazırla, bugün gəlləm, sənlə oturacam bir süfrədə. Bir yerdə oturacaq, yiyecək. Bütün günü dostlarımla otururam hər gün, filan yerdə, filan yerdə. Bugün də gəlib sənlə oturacam. O da gözləyir onu. Peyğəmbər belə bir şəxsiyyət idi ki, Cəbrail danışırdı onu inanda. Peyğəmbər belə bir şəxsiyyət idi də. Sual verdilər, ya Rəsulallah, hərdən qəşş edirsən, gedirsən özündən nə məsələdir? Ola bilsin, Həzrət-i Cəbraili görürsən gözündən, ondandır. Dedi, yox, Cəbrail mənim yanıma gələndə qapımı döyür. Qa'də, qa'dətəl əbd. Qul kimi oturur qabağımda. Mən niyə qəşş edeyim onu görəndə? Başqa məqamdır, işimiz yoxdur. Peyğəmbər deyir, bir məqamdır. Həmən Peyğəmbər, Allahla münacat edən Peyğəmbər, mələklərlə danışan Peyğəmbər, gələrdi, evə daxil olardı, xanımına baxardı, deyərdi, kəllimni, gəl danış mənlə, qulaq asmaq istəyirəm sənə. Dar, mənim kimi insanların ixtiyarı yox deyə desin, vaxtım yoxdur axı, işim çoxdur, xütbə edirəm. Filan yerdə işləyirəm. İxtiyarım yoxdur. Peyğəmbər hakimiyyət qurub. O qədər işi var idi, onu ilə birgə gəlirdi ailəsinin yanına, deyərdi, kəllimni, danış məndən qulaqsın. Peyğəmbər belə idi. Xanımlar bir dənə əmanətdir. Veriblər bizə. Xanım əmanətdir, verilib bizə. Peyğəmbər xanım Zəhra salamullahi aleyhanı Əli aleyhissalama verəndə bir sənə nə dedi? Dedi, Əli, Zəhranı sənə əmanət elədi. Bu dünyanın sözüdür də. Yəni, bütün xanımlar belədir. Xanımı Allah belə baxaq o məsələyə, Peyğəmbər bizə əmanət verib. Peyğəmbər sənə, mənə əmanət verib.
Deməzlər qiyamət günü, hey Peyğəmbər aşiq idin, Peyğəmbərin eşqi ilə yaşayırdın, məhəbbəti ilə yaşayırdın, deyirdin, heç olmasa bir dəfə yuxunda görüm, onun əmanəti ilə belə davransan. Hey öyrəşib bəzi kişilər desin, xanım Zəhraya oxşa xanıma. Özü güya Əlinə İslam oxşayır. Xanım Zəhraya oxşa deyən kişi, özü də gəlir Əlinə İslam özünü oxşatsın axı. Xanımların danışacağım, rahat olmuyor. Bugün hələ özümüzlə keçinir. Gəlir bu cünlə olsun, xanım da o cünlə əksinə deməsin. O da desin, gəlir mən özümü xanım Zəhra salamını aleyhə yoxşadım. Bu şəkildə olsun ailə. Ədalət hüküm sürsün ailədə. Ədalət bərqərar eləsin ailədə. Biz arzulayırıq da imam-ı zamanımız gəlsin. Mən inanıram ki, hani burada da var, insanlar var ki, cümənin arzusunda yaşayır. Cümə gəlsin, bəki ağam gəlir. Cümə gəldi, bəki ağam gəldi. Yalvarır da ağaya. Dualarından biri həmişə. Bu da ki, Allah, Mövlamı salamat elə. Allah, göndər onu gəlsin. Niyə? Niyə istəyirik? Allah, dünya zülümdən dolub daşıb. İstəyirik, ağamız gəlsin, ədalət bərqərar eləsin. Bunun üçün yalvarmırıq. Dünya zülümdən dolub daşıb, ağa gəl Mövla, gəl bir dənə ədalət bərqərar elə bu dünyada sən. Ehtiyacımız var bu dünyada sənə ağa. Elə bil deyirik də bunu. Hərdən də görsən, heç mənə aiddir, sizlərdə olur. Gecə də üçdə durmuşsan bəzi vaxtlar, ağa ağa deyib yatmışsan sonra. Olmayıb ki, hə? Gəl ağa day, bəsdir. Adamın ürəyi partlayır da hərdən. Yaxşı, bu ağa biz istəyirik gəlsin, ədaləti bərqərar eləsin. Bizə bir sual çıxır meydana. Mən öz qurduğum bu hakimiyyət ailədə ədaləti bərqərar eləmişəm. Ədalətliyəm. Sual verək də bugün, bu axşam kişilərə deyirəm, sual verəyin özümüzə ki, biz bu ədaləti bərqərar eləmişik, yoxsa yox. Xoş olsun o insanların halını çəkiblər. İslam dini bu qədər bizə tövsiyə edir. Bax, xanımla mülayim ol, mehriban ol, gözəl davran. Hətta deyir, gəl otur evdə, xanımın üzünə bax, heç söhbət də olmasa, bax üzünə günahların tökülür, kəffarədir. Bundan artıq neynəsinlər bizi üçün? Hər şey deyiblər də, get otur bax ki, xanımdan bax. Söhbət eləsin dərdinə qulaq, sən onunla ilə danış. Qəşən bir ünsiyyət yaransın. Deyəcəyi sözlər var, neçə vaxtda bəlkə deyə bilmir, sən ünsiyyət yarad ki, o ürək sözlərini deyə bilsin də sənə. Bəlkə də qalıb ürəyində axı, deyə bilmir, aça bilmir dərdini. Görür hələ gecə 12-də gəlsən, gələn kimi bəzi insanlara aiddir. Başını qoyur, yatır səhərdir işdə, bu neynəsin bu xanım? Xanım da get-gedə qəzəb hissi gəlir, hirslənir, bunlar çoxalır günbəgün. Demirəm, o da el eləsin, onu inşallah danışacaq. Bax, bu qədər İslam dini tövsiyə edir. Deyir, hakimiyyəti verdim, təkəbbürlü eləmə. Bağışlayırsa məni, üzr istəyirəm dönədən hamızdan. Toy günü, toy günü. Bir dənə müstəhəbbə əməl var da, hamı bilir möminlər, çoxsu. O müstəhəbbə əməl budur ki, üzr istəyirəm, xanımın ayaqlarını kişi yiyor. Mənə də tərs-tərs baxmıyor, hədis deyil. Ki, xanımın ayağını yiyor. Sonra o suyu evin o tərəfinə, bu tərəfinə səpir, deyir, evə Allah bərəkət nazirləyər. Toy günü bir dənə cavan yaxınlaşdı mənə, mən toydaydım. Yaxınlaşdı mənə elə o günü, dedi, bu günün əməlləri nədir? Mən də heç belə eləməzdim, elə bir oldu da belə, qayıtdım, filan duanı oxuyursam, filan məfatihdə bu duadır, o duadır, filan namazdır, filan filan. Sonra qayıtdım, ayaqlarını da yiyorsam, bu baxdı mənə belə, dedi, əgər əvvəldən düşəydiniz belə deyim, mən evlənməzdim axı. Bu qədər də yox da. Niyə o lazımdır? Bir fəlsəfəsi də budur ki, yəni o qüruru sındır. Yəni bu hakimiyyət ki sənə vermişə, qürurlanma. Bir dəfə olur, qutardı getdi. Deyir, dayı, o qüruru sındır.